Əziz dostlar, əziz tamaşaçılarımız, indi isə istəyirik sizə efirimizin sonuncu qonaqlarını göstərək. Maraqlı qonaqlarımız var. Biz bugün nəzərinizə çatdıraq. Ümumiyyətlə, hər il Elm və Təhsil Nazirliyinin rəqəmsal bacarıqlar layihəsinin təşkilatçılığı ilə 4-9-cu siniflər arasında kod saati rəqəmsal gələcəyə adlı müsabiqəsi keçirilir. Hı-hı. Elə biz də bu müsabiqədən danışacağıq. Bizim qonaqlarımız da var. Qonaqlarımız deməli 5-ci sinif şagirdi, 249 nömrəli tam orta məktəbin şagirdi İnci Hənifzadədir. İnci, salam. Necəsən? Mikrofon götür zəhmət olmasa. Xoş gəlmişsən. İndi mənə deyək, necəsən? Yaxşı. Səhər nə yemisən? Yumurta. Yumurta, ona görə deyirəm, de səsin yaxşı gəlir. Bol enerjili. Çox da şirinsən. Digər tərəfdə isə düz yanda əyləşib, çox yaraşıqlı. Dost olma qardaşı həm də. Bəli, qardaşı Əli Hənifə, 249 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi. Xoş gördü, xoş gəldin Əli. Sən necəsən? Yaxşıyam, sağ ol. Sən də yumurta yemirsən, yoxsa yumurta sevmirsən? Mən də yemişim. Daha bir evdən gəlirlər də. Abacı isə qardaş deyəcək ki, məsələn, küçələr axı bir-birindən. Hər yəni olub. Hər yəni bilinə. Çox gözəl, çox əla. Xoş gördük bizim qonağımız, daha bir qonağımız. Neçənci sinif şagirdisiniz, xanım siz? Bəli, mən də xoş gördük. Nərminə xanımın sahibi, Bakı şəhər, Nəsimi rayon 240 nömrəli tam orta məktəbin informatika müəllimi bizim qonağımız. Xoş gəlmişsiniz, hər birinizi şadaq görmək istəyirəm. Çox sağ olun, salamlayıram sizi. Sabahınız xeyir olsun. Nərminə xanım, əvvəla istəyərdim başlayasınız ki, bu ideya ilə bağlı, bu layihə ilə bağlı nə deyə bizə və tamaşaçılarımıza məlumat verəsiniz? Bəli. Artıq 6 ildir ki, Elm və Təhsil Nazirliyi Alqoritmika Beynəlxalq Riyaziyyat və Proqramlaşdırma Məktəbi ilə əməkdaşlıq çərçivəsində məktəblərdə informatika fənninin transformasiyası üzrə rəqəmsal bacarıqlar layihəsini həyata keçirir. Bəli. Və bu layihə artıq 6 ildir bizim məktəblərimizdə tətbiq olunur və ilk olaraq layihə yalnız Bakı şəhərində cəmi 45 məktəbdə 2500 şagirdlə başlamışdı və bunlara 120 nəfər müəllim tədris edirdi bu layihəni və hal-hazırda bu layihə artıq Azərbaycanın müxtəlif bölgələrində, hardasa 48 şəhər və rayonda 418 məktəbdə tətbiq olunur və bu layihədə 300 mindən artıq şagird və 3000-ə yaxın müəllim iştirak edir. Kod saatı rəqəmsal gələcəyə addım layihəsi hər il keçirilir. Deməli, bu layihənin keçirilməsində məqsəd bu qlobal hərəkət olan kod saati hərəkatı çərçivəsində şagirdlər arasında proqramlaşdırmanı təbliğ eləmək, kompüter elmlərini təbliğ eləmək, həmçinin bu artıq bizim həyatımızın hər bir sahəsində daxil olmuş bu innovativ texnologiyalarla işləmək qaydasını şagirdlərə izah etmək, şagirdlərə öyrətmək üçün tətbiq olunur. Bu kod saati layihəsi deməli 17-18 dekabrda ilk seçim mərhələsi keçirildi. Bu seçim mərhələsində 19 mindən artıq şagird qeydiyyatdan keçmişdi. Və bunlar arasında burada çox üzr istəyirəm, bölgələrdən də var idi mi bu uşaqlar? Deməli 4-9-cu siniflər əhatə eləyirdi. Belə bir şey var ki, burada yalnız layihədə iştirak edən məktəblərin şagirdləri yox, həm də layihədə iştirak etməyən məktəblərin şagirdləri üçün də. Yox, mən deyirəm bölgələrdən var idi, yoxsa Bakı və Abşeron yarımadası? Bütün Azərbaycan. Bütün Azərbaycan. Bəli, bəli, bütün Azərbaycan əhatə eləyirdi. Və bu 19 min şagirdin arasından 300 nəfər finalçı çıxdı və dekabr ayının 26-sında Heydər Əliyev mərkəzində bizim möhtəşəm bir tədbirimiz oldu. Burada şagirdlər həm müsabiqədə iştirak elədilər. Biz ikili pəncərədə görürük onları. Bəli, bəli. Müsabiqədə iştirak elədilər. Bu yalnız bir müsabiqə deyildi. Həm də şagirdlərin bir-birilə ünsiyyət qurması, bilik mübadiləsi, fikir mübadiləsi bir gün ərzində, deməli səhərdən axşama can şagirdlər burada əməlli festival istirahət elədilər. Bəli, istirahət elədilər, əyləndilər, həm də özlərini sınadılar. Yarışdılar. Yarışdılar, bəli. Bəli. Aha. Əli, iştirak eləmsən sən də həmin bu festivalda və ən əsası bu yarışmada qoşulmağın, necə oldu ki, ora getdin, maraqlı tərəflər, nələri gördün, kimlərlə tanış oldun? İstəyirdim ki, bu barədə biraz danışasan, Əli. Bu layihəni keçən ildən eşitmişdim. Təəssüf ki, alınmadı girmək. Amma bu il sosial setlərdə bu layihəni gördüm, çox sevindim.
və qeydiyyatdan keçdim. Tapşırıqları eləyə-eləyə finala çıxdım. Çətin idi tapşırıqlar? Yox, hələ də çətinlikdirdi, amma... Çətin tərəflər də var idi? Bəli. Nə idi sənə çətin gələn, nə idi sənə narahat edən biraz? Biraz... Heç nə, hələ də. Hələ də yox. Qarşımıza tam bundur kimdir, istedadlı bir uşaq oturur. Heç çətin tərif yoxdur. Danış bir az zəhmət olmasa. Sonra finala çıxdım. Bacıma da dedim ki, sən də Cəmanla qoşul. Onun da kömək elə-eləyə, tapşırıqları keç elə-eləyə. Bacıya sən kömək eləmsən. Bəli, yavaş-yavaş. O da başa düşürdü. Bəs mənim sənə olan köməklərim. Bacıma da kömək eləyirdim. O da başa düşürdü məni. Və o da finala çıxdı. Mən çox sevindim. İkimiz də finala çıxdı. Biz ora gedəndə çox heyecanlıydıq. Amma çox güvənirdik özümüzə. Və... Biz saat 10-dan düz 5-ə qədər oradaydıq və orada tapşırıqları eləyəndən sonra çox heyecanlıydıq ki, yer tutacaq, yoxsa yox. Və axırda biz yer tutduq, çox sevindik. Mən ikinci yer tutanda çox sevindim. Amma bacım da istəyirdim ki, yer tutsun və birinci yer tutanda... Bacın birinci yer tutdu. Hətta halbuki sən kömək eləmişdin. Gəldi sən gözlə. Bacılar var, Zəhmət olunsa bacıya da ver. Bacıyla da danışaq. İnci, necəsən? Yaxşım. Şadıq səni görməyə studiyamızda. Mən oxuyanda sizin haqqınızda məlumatı dünən həmkarımla gördüm. Orada qəribə anlayışlar var. Scratch, Python. Mən ondan bir baş çıxartmadım. Nədir bunlar? Ümumiyyətlə, qardaşınızla bir-birinizlə işləyə... Adətən biz öyrəşmişik ki, qardaşla bacı bir-birinlə dava eləyir, sözləri çəp gəlir. Amma sizə baxırım, siz əsr nümunəvi bacı qardaşsınız. Bir-birinizə dəstək olursunuz və sonra da qalib gəlirsiniz. Nədir bu scratch beton? Necə gedirsin birlikə olan hazırlıqlarınız? Hazırlıqlarınızdan danışın. Əgər çətimsə scratch, piton anlayışlarını bizə izah eləmək. Piton yox, o scratch haqqında biləcək. Çünki piton yuxarı siniflərdədir. Aydındır. Məsələn, məndə paint-ə aid idi. Sonra mətin redaktoruna aid idi. Bir də... İnci. Əli deyir ki, İnciyə mən kömək eləmişəm. Hə, Əli oldu. Bəs necə oldu sıra? Sən gəldin, Əlini üstlədin, sən birinci ilə çıxdın, Əli ikinci ilə. Əslində, onun sinifi yuxarı sinifdən çətindir onda suallar. Məndə də çətin idi, amma özümə güvənərək eləyə bildim. Nə idi ən çətin tərəfi sənin cümündür? Ən çətin, məsələn, mətində düz yazılışını yazmaq. Səhvləri düzəltmək. İnci, mən sənə baxıram. Sən əlinin yumurtasını yiyən adamsan. 100% sən əliyə imkan vermirsən ki, mən çox gözəldir. Əslində, çox gözəl bir nümunədir ki, bacı, qardaş, bu cür mehnibə olurlar. Kimlə dostlaşdın, kimləri tanıdın orada? Yeni rəfiqələr, yeni adamlar tanıdın mı? Bir balaca o barədə danışdın, çox sevindim. Çünki səhər saat 9-dan 5-ə kimi orada olmuşsunuz. Bir az danışardım, kimlərlə tanış oldum? Orada çox uşaqlarla tanış oldum, əyləndik, öz komandalarımızla tanış olduq və... Bəs öz sinifindən qalib ancaq sənsən, yoxsa başqa? Bəli. O zaman sən öz sinifinin ulduzusan da hal-hazırda belə çıxır. Hamısı sənə baxır, İnci, bizim qalibimiz gəlir sinifə. Bəs gələcəyinizi necə görürsünüz, dostlar? İstəyərdiniz bunu bütün həyatınız boyu davam elətdirəsiniz, yoxsa fikirləşirsiniz? Yox. Mən həyatımda başqa peşənin dalınca arxasınca gedəcəm. İnci, böyüyəndə kimi olasın? Həkim olacaq. Həkim olacaqsa, nə həkimi? Aydındır. Can həkimi. Biz ona can həkimi deyirlər. Əli, ötlərini zəhmət olmasa mikrofonu. Əli, bayaqları dənizi maraqlandıran bir neçə söz var idi. İstəyərdik ki, bu sualın ötəsində sən gəlsən. Scratch, biri də piton. Piton deyirsən, daha böyük siniflər üçündür. Sən bizə scratch-i izah elə. Nədir o? Nə deməkdir? Scratch, misal üçün, robot, bankalar yığmaq, belə. Robota tapşırıqlar verilir. Bəli, robota tapşırıqlar.
Sonra nəsə qurmaq, cəmilər, zatlar, belə qurmaq olar. Cizgi filmləri, oyunlar. Bəli, cizgi filmlər, oyunlar və s. Nərminə xanım, bizim Bəli. Yaş kateqoriyamızı götürəndə bizim uşaqlıq dövrlərimizdə yəni belə çətin anlayışlar yox idi. Bizdən daha yaşlı böyük insanlara yəni təsəvvürünüz necə çətindir? Siz bu uşaqlar əgər qalib olurlarsa olimpiadalarda, Texnofestdə, bir çox belə müxtəlif yarışlarda, demək ki, onları müəllimlər belə uğurla hazırlayır. Siz bu çətin anlayışları necə qavrayırsınız? Neçə ildir bu sahədə işləyirsiniz? Mən artıq 25 ildən çoxdur ki, bu sahədə işləyirəm. İxtisasım riyaziyyat informatikadır. Uşaqlarla işləmək çox maraqlıdır, həm də belə çox asandır. Niyə asandır? Çünki uşaqlar, bax sizin məsuliyyət bu öz yerində. Uşaqlar indi sizin dediyiniz o çətin anlayışlar, çətin qavramlar, onları göydə tuturlar. Belə deyirlər ki, uşaqların zehni bir ağ kağızdır, orada hər şeyi yazmaq mümkündür. Əsas odur ki, uşaq onu sevsin, uşaqda maraq oyada biləsən bu sahəyə. Və bizim bu informatika fənninin bu yeni üsulla tədrisi artıq şagirdlərdə bu marağı informatika fənninə oyadıb. Uşaqlar həm əylənirlər dərsdə, həm də öyrənirlər. Yəni onlar proqramlaşdırma ilə məşğul olurlar. Sevə-sevə oynadıqları oyunları, maraqla baxdıqları cizgi filmlərini bunlar başa düşürlər ki, artıq özləri yarada bilərlər. Onlar oyun yaradırlar, onlar cizgi filmləri yaradırlar. Düzdür, əlbəttə ki, biz proqramlaşdırmanın əsaslarını, əlifbasını öyrədirik şagirdlərə. Artıq o əlifbanın hərflərini birləşdirərək sözləri yaratmaq, sözləri birləşdirərək cümlələr, mətnlər yaratmaq artıq şagirdlərin özlərinin işidir. Aydın məsələdir ki, bütün uşaqlarda belə bir qabiliyyət yoxdur. Bəli. Amma seçilmiş uşaqlar, xüsusi qabiliyyəti olan uşaqlar var ki, bax bu kod saatının məqsədi də bu cür uşaqları ortaya çıxartmaq. Kod saat nə deməkdir? Kod saatı bu qlobal bir hərəkatdır, yəni kodlaşdırma. Şagirdlər kodlaşdırmadan istifadə edərək yarışırlar. Yəni onların yerinə yetirdikləri tapşırıqlar proqramlaşdırmaya aiddir, kodlaşdırmaya aiddir, məntiqi tapşırıqlardır, Scratch proqramlaşdırma dilidir, Python proqramlaşdırma dilidir. Bu sahədə uşaqlar özlərini sınayırlar. Dövlətimiz tərəfindən də çox böyük dəstək var. Məsələn, bu sahədə qeyd edeyim ki, ilindən mələ gəlir ki, uşaqların da bu mənada bilikləri getdikcə artır və balaca uşaqların bu cür proqramları yazması, bu cür proqramları tərtib etməsi böyük bir uğurdur. Dənizlə biz bir-birimizə baxırıq belə ki, başa düşürük. Çünki bizim vaxtımızda mən yadımda ki, informatika dərsi var idi. Otururduq 45 dəqiqə. Bəli. Yazırdıq, bir yazırdıq, A yazırdıq, onu yazırdıq, axırda doğuşan şəkli çıxırdı. Amma indi uşaqlar daha böyük uğurlara əldə edir. Çox güclü maddi baza yaradılıb məktəblərdə. Bu çox güzəldir. İnformatika kabinetləri, fərdi kompüterlərlə təchiz olmuş, proyektorla, ağıllı lövhərlə tərtib təchiz olunmuş informatika kabinetləri var ki, şagirdlər burada çox gözəl işləyə bilirlər. Təşəkkür edirik. Təşəkkür edirik. Amma sən bayaqları incidən soruşdun, əldən soruşmadın. Əli, böyüyəndə kim olacaqsan? Böyüyəndə IT-şnik olmaq istəyirəm. IT-şnik olmaq istəyirəm. IT sahəni yoxsa davam edirək. Uğurlar buyuruq hər birinizə. Şad olduq studiyamızda görməyə, əziz tamaşaçılarımız. Nəzərinizə çatdıraq ki, bugün efirimizin qonaqları 240 nömrəli tam orta məktəbin informatika müəllimi Nərminə Musayeva, 249 nömrəli tam orta məktəbin 5-ci sinif şagirdi İnci Hənifəzadə və 249 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi Əli Hənifə. Uğurlar arzulayırıq. Uğurlar hər birinizə. Həqiqətən fikir versiniz, Dəniz. Uğurlarımız boldu.